Bakının Səbail rayonunda 2 avtomobilin toqquşması ilə nəticələnən yol qəzası baş verib. 2 nəfər xəsarət alıb. Hadisə Zərifə Əliyeva küçəsində baş verib. Belə ki, Kia markalı avtomobili idarə edən sürücü sükana nəzarəti itirərək, işıq vorun qırmızı işığında dayanan eyni markalı maşına çırpılıb. Toqquşma nəticəsində avtomobildə olan Əliyeva Cəmilə Fərid qızı və Ələkbərova Ləman Nəcəf qızı ağır bədən xəsarətləri alıblar. Onlar xəstəxanaya yerləşdiriliblər. Faktı Səbail rayon polis idarəsinin əməkdaşları araşdırır. Qeyd edək ki, Cəmilə Əliyeva və Ləman Ələkbərova TikTok fenomenləridir.